Ermənistanın baş naziri Nikol Paşinyan Sünüy bölgəsinə, Zəngəzura gizli səfər edib. Xəbər veririk ki, bu barədə erməni kivləri məlumat yayıb. Bildirib ki, Nikol Paşinyan gözlənilmədən Sünüyə, oradan da Qafana gedib. Sünüydə bu ziyarət barədə heç kimə məlumat verilməyib. İnsanlar burada təşviş içindədirlər və fərqli fərziyələr irəli sürürlər. Belə ki, Prezident Armen Sarkisyan da artıq bir neçə gündür ki, Sünüydədir. Dünəndən bəri isə ABŞ səfiri Lin Treysi Sünüyə gəlib. Qeyd edək ki, ötən gün Prezident İlham Əliyev Azərbaycan televiziyasının müsahibəsində Azərbaycan xalqı 101 il bundan əvvəl bizim əlimizdən alınmış Zəngəzura qayıdacaqdır, deyə bildirmişdi. Qeyd edək ki, erməni kiblərinin məlumatını sizə çatdırdıq.